Salamun aleykum, aziz bacı qardaşlarım. Çox əzizim, çox dəyərli dostum, qardaşım Cənab Hüseyn Fərhadi Məraqeynin yeni bir kitabı işıq üzü görüb, Rövzə-i Rizvan adında gözəl bir əsəri çap olub. Mən bu münasibət ilə dəyərli qardaşımın özün və onun əziz ustadı Şeyx-ü Şüəra Həzrəti Ustad Kərimi Məraqeynin özün və bütün oxuyucuları, bütün məddahlarımızı, əzizlərimizi təbrik eləyirəm. İnşallah Məhərrəm ayında yeni gözəl bir əsəri də çap olacaq, Kəbəyi İrfan adında gözəl bir əsəri də çap olacaq inşallah. Allah qardaşımıza can sağlığı versin, Cənab Hüseyn Fərhadi Məraqi, uğurlarınız bol olsun. Mən də yaratmışam şeirin, oxudum, Azərbaycanda çox sevildi. Bismillahirrahmanirrahim. Allahın salamı olsun bu mahi mübarək Ramazanda tüm dostların üzərinə. Mən salamlayıram bütün dostları, möminləri, xüsusən məddahları və bir xəbər demək istəyirəm bu möminlərin nəzərinə. O da bunlar ibarətdir ki, bizim əziz, dəyərli dostumuz, qardaşımız İran İslam Respublikasında yaşayan Əhl-Beytin gözəl şairlərindən Hüseyn Fərhadi, ki bu ad mümkündür bəzilərinə tanış gəlməyə, amma şeirləri ki, dillər əzbəridir, məxsusən məşhur şeirlərdir ki, şeirdir ki, xəllaqi aləməm iki dünya yaratmışam, həft asmanı ərşümü əlla yaratmışam, hikmət var idi nəsli bəşər gəldi aləmə, torpaqdan mən Adəm-ü Həvva yaratmışam. Həmən bu gözəl şairimizin, dostumuzun Rövzə-i Rizvan adlı bir əsəri artıq işi üzü görüb ki, təyid eləyən də ustadı cənab şairi Beynülmiləli, nəinki İranda, Azərbaycanda, tüm dünyaya səssalan Şeyx-i Şüəra, ustad Kərimi, həm klassik ədəbiyyatda, həm mərsiyyə ədəbiyyatında sözünü deyən ustadın əlindən su içmiş bir şagirdi Hüseyn Fərhadi ki, o Rövzə-i Rizvan adlı kitabda da bir dilindən, ustadın dilindən bir şeir də gəlib qardaşımızın barəsində. Mən çox xoşhal oldum, çox sevindim ki, böyük ustadın əlindən su içməkli, böyük ustadın dilindən bu sözü eşitməkli, doğrudan mən çox xoşhal oldum, çox sevindim ki, böyük ustadın əlindən su içməkli, böyük ustadın dilindən bu sözü eşitməkli, doğrudan da böyük xoşbəxtçilikdir. Fərhadiya, bu müsəhəbə ünvan səninkidir, nitqün rəsadı görməli divan səninkidir. Ey şair şəhru təvanayı əhl-i beyt, əşar nabi Rövzə-i Rizvan səninkidir. Bağla təvafi eşqidə ehram-ı mərifət, ləbbeyk səslə Kəbəyi ürfan səninkidir. Təbim cavan da olsa özüm day qocalmışam. Təbim cavan da olsa özüm day qocalmışam. Məndən sonra bu ərsədə doğran səninkidir. Vəqti dua çıxatma yadından kərimini, vəqti dua çıxatma yadından kərimini, bil qədrini, bu pir-i soxəndan səninkidir. İnşallah mən Allahdan müvəffəqiyyətlər arzulayıram bu gözəl qardaşımıza və ümid edirəm ki, tezliyəcəm bu gözəl kitab, tezliyəcəm bu gözəl əsər Azərbaycan möminlərinin, Azərbaycanda fəaliyyət görsədən məddahların da xidmətində olar inşallah. Və səlamu aleykum və rəhmətullah və bərəkatuhu.